Biz ölkə daxilində heç bir ədalət axtarmırıq. Bizim ölkədən çıxmaqdır. Bunların da istəyi, biz də o istəyə tabi, ölkədən çıxmaq istəyirik. Bir dəqiqə gözləmirik. Gözləmirik. Niyə gözləmirik? Dur, bax, bunlar quldurdur, bizi sıxırlar. Biz yaşamaqda niyə gözləmirik? Bir ölkədə ki, bunlara cəza növü yoxdur, niyə yaşamaqdır? Ayqa, niyə gözləmirik? Sənə müraciət eləmək istəyir. Səbir etsəmirsən, gözləmirik. Gözlədə sivil vardır, gözləmirik. Aksiyalara son qoyun, səni də axı oyanlar olacaq. Niyə? Mücazə ver gelir, dərdimizi deyə. Kim yaxınlaşır? Biz ölkə vətəndaşı qoymuşuz. Qospaturun aparmağa bilirəm. Bəs dirə aparıb döydüz. Kimi döymüş ya? Formiyanı 50 dəfə jurnalist olan kimi beləsiniz. Amma bölməyə keçən kimi, ürün necə jurnalist yoxdur, başqa cürdür. Ağıllı ol. Bana yaxşı, niyə qabağımız kəsmirsən? Bana niyə kəsmirsən? Göstərişi bak bu adamların var. Bak bu adamlar tərəfindən təzgə olunur. Təzgə. Prezidentin kömək. Bizim səsimizdə. Yoxsa biz tək-tək yox, cəm şəklində, ailə şəklində intihar eləyəcəyik, intihar. Səbəbkarı da budur. Ola bilər bundan sonra biz təşkil eləməyək. Zəhmət olmuşdur. Niyə zəhmət olmuşdur? Qardaş, mən sənin şəklini göstərmirəm ki, ver onu bura. Bundan sarı. Bu mənim bağlıdığım şəkildir. Mən niyə məruz olmuşum? Mən cəmin mərsən, biri sənə. Bu məni tərbiyəliyə başlayırsan. Bu məni böyüdü, bəbək sən bu məni böyüdü. Nə qışqır? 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 Nə Sən burada çəkiləndə mən bir cam qoymuşam bu iki dəfə. Sən ana vazifəni kim qoruyub? Necə? Nə qoruyub? Mən vəsəzimiz qorumuşum. Özümüz qorumuşuq, heç kim qorumayıbdı. Başa düşdün? Niyə ki düşmandır sizə? Düşmançılıq eləyirsiniz. Gəldirik ki, nə istəyir? Ölkə vəzifəsi çıxırıyorsun, siz çağırıyorsun, ölkə istəmirik. Işıqlandırıb, problemləri çəkib işıqlandırıb. Cinayət Həsənovun bir dənə göstərir. Cinayət gəl axtarırsın, Kərəm Həsənov, Malik Həsənov, gözü tutsun. Deyim sizə mən. Onlara cinayət gəl. Cəllabada zavod kimi istifadə edirlər, market kimi istifadə edirlər, Cəllabada elə bir yəsirlər. Biz əsirik bilət Cəllabada. Əsirik Cəllabada təbii. Quldur kimi hərəkət edirik. Biz çıxmaq istəyirik. Bir ölkə iki dənə cinayətkar əlində aciz qalırsa, bu ölkədə yaşamaq özü belə cinayətdir. Bu ölkədə çıxmaq istəyirik, başqa işlə istəmirik. Qardaş, demirsiniz, Samaddin Məhmədi tutmamışsınız, tutun, bırax bunu, heç də demirəm. Biz ölkədən çıxmaq istəyirik, ailəsi çıxmaq istəyirik ölkədən. Gedib, bizə yaxın olan İrandır. Ağ bayraq götür, gedir Turaca İrana yoxsa biz. Gedir Turaca qaçqın kimi. Başqa variantımız yoxdur, başqa yolumuz yoxdur. Kərəm Həsənov, onun qardaşı Malik Həsənov söz göndərir bizə. Gördün, oturur, dürüzü boğazdan çıxardıram. Nə bilim, öldürtdürəm sizi, belə yerəm. Nə bilim, daha ün yanına qədərəm, bunu deyə də ün yanına qədərəm. Belə şey olar, belə kişi olar, belə yaşayış olar. Ölkədən çıxmaq istəyir, başqa nə istəyir ki? Biz bu ölkədən çıxacaq, bu ölkədən vətəndaş...